Salam, hər birinizi xoş gördük. Əgər 9-cu sinifdə oxuyursunuzsa, bu video sizlər üçündür. Çünki bu videoda 9-lara ən çox bal verən imtahan sual tipindən danışacağıq, yəni hekayə qurmaq tipindən. Video sizlər üçün çox faydalı olacaq, çünki bu videoda sizlər üçün hekayə quranda nələrə diqqət etmək lazımdır deyə təqribən 10 dənə qeyd çıxarmışam ki, onlara diqqət etsəniz, balınız çox yüksək gələ bilər. Hazırsınızsa başlayaq. Öncəliklə kanala abunə olmağı unutmayın və yoldaşlarınızla da bölüşün ki, onlar da faydalansın. İlk öncə hekayədə nələrə diqqət etmək lazımdır, onları danışacağım sizə, onları göstərəcəm. Daha sonra bu ekranda gördüyünüz şəkillərə uyğun sizlə bərabər hekayə quracağıq. Hazırsınızsa başlayaq. Görək hekayə qurarkən nələrə diqqət etmək lazımdır. Öncəliklə bunun əvvəli buradadır, yəni bunun ardı da olacaqdır, 10 dənə olacaq təqribən. Birinci olaraq zaman uzlaşmasına diqqət edin, çünki əks halda balınız kəsilir, yəni cümlənin, hekayənin bir tərəfində indiki zaman, bir tərəfində keçmiş sadə zaman və ya gələcək sadə zaman qurmuruq. Yəni zamanlar, belə deyim, eyni zamanda getsə daha yaxşı olar sizlər üçün, zaman uzlaşmasına diqqət edin. İkinci olaraq söz önləri bağlayıcı düzgün istifadə. Yəni bilirsiniz ki, yaxşı bal almaq üçün mürəkkəb cümlə qurmaq lazımdır. Bağlayıcı istifadə edə bilərsiniz bu cümlələrinizdə, söz önləri də ola bilər. Çalışın onları yerində və düzgün istifadə edin. Yəni əlaqəsiz söz önü, əlaqəsiz bağlayıcı olduğu zaman yenə də balınıza çox mənfi təsir edəcək. Üçüncü olaraq mövzudan kənara çıxmamağa çalışın. Nə deməkdir? Misal üçün hekayə nə haqqında verilibsə, onun haqqında qısa konkret 35 sözlük bir hekayə qurmağa çalışın. Çox da mövzudan kənara qaçmayın. Çünki bunlar hamısı, yəni bu saydığım sizə qeydlər hamısı balınıza təsir edir. Dördüncüdə şəkillərə aid sözləri əvvəlcədən qeyd edin. İndi videonun sonunda sizdən o hekayəni quracağıq. Orada da baxaraq sizdən bərabər. Yəni hansı şəkil verilibsə sizə, ilk öncə ağlınıza gələn sözləri ona uyğun qurmağa çalışın. Misal üçün elə ilk şəklə baxaq bugün sizə dediyimə, hansı ki videonun sonunda baxacağıq. Məsələn, pikniklə bağlı bir şeydir. Görürsünüz ki, uşaqlar piknikə gedir, voleybol oynayırlar. Çalışın ki, buna uyğun sözlər qurasınız. Yəni, misal üçün sandviç ola bilər, piknik ola bilər, friends ola bilər, playing voleybol ola bilər və s. Yəqin ki, nə demək istədiyimi anladınız. Beşinci olaraq, bəzən şərhlərdə görmüşdüm ki, əksər uşaqlar 9-lar ümidini üzüb ki, mən hekayə qura bilməyəcəm, heç cürə bu mənlik deyil. Doğrudur, bunu danmamaq lazımdır ki, hekayə qurmaq üçün sizin müəyyən bir söz bazanız, qrammatik, leksik bir bilginiz olmalıdır. Yəni, bu bilginiz yoxdursa, təəssüf ki, bir bal almaq biraz şübhəli gələ bilər. Amma ən azından, indi bilmirəm video nə zaman sizin rastınıza çıxar, bəlkə günləriniz qalıb imtahana, bəlkə də 8-də oxuyursunuz, illər, 1 il falan var, bəlkə də aylar var. Çalışın ki, indidən, elə bu gündən qeydlərinizi götürərək az da olsa bir şeylər etməyə çalışın ki, lüğət əzbərləmək olsun, hekayələri praktika etmək olsun, ingilis dili müəlliminizdən bundan bağlı köməklik ala bilərsiniz. Çalışın ki, nələrsə edəsiniz, çünki 16.7 bal verir və bundan müəyyən bir bal almaq lazımdır ki, balınız təbii ki, yüksək olsun. Əminəm ki, siz bacararsınız, sadəcə biraz özgüvəniniz olsun ki, edə biləsiniz. Biraz da ingilis dili müəlliminizdən məsləhətlər almağı unutmayın. Bu belə. 6-cıda, hekayədəki şəxslərə ad verməyə çalışın, çünki bu da müsbət təsir edir və bunu görür ki, yoxlayan müəllim və yaxud da kim yoxlayırsa artıq, yəni dim görür ki, uşaq, şagird, abituriyent artıq müəyyən şəxslərə ad verir. Yəni, hekayəyə belə deyim, hökm, necə deyək, məlumatı var, belə deyək. Yəni, hekayədən bağlı tam məlumatlıdır və əldən gələni eləyib bu abituriyent və buna bal verək. Təbii ki, söhbət mövzuya uyğun bir hekayədən gedir. Çalışın ki, qısacası o şəxslərə ad verin. Tom qoymaq olar, Ali qoymaq olar, indi qızdırsa, nə bilim, Jane qoya bilərsiniz və s. Keçək o birlərə. 7-ci olaraq ən azı 35 söz olmalı olacağını unutmayın. Sınaqlarda bəzən görmüşdük bunu. Məsələn, uşaqlar 10 söz, 15 söz yazır. Ona da bal verilir. Amma tam bal almaq istəyən bir abituriyent varsa, ən azı 35 söz olmalı olduğunu unutmasın. Yəni, 35 söz minimum orada olmalıdır. Və çox gələn suallardan biri də budur ki, artikel, söz önü, bunlar söz sayılırmı? Bəli, 35 sözün içərisində an article da söz sayılır, z article da sayılır, söz önü, after, before və s. Bunlar da söz sayılır, belə deyək. Bunu unutmazsınız. 8-ci, belə deyim, bağlayıcı söz önü istifadə etməyə çalışın ki, cümləniz mürəkkəb cümlələr tipində olsun. Yəni, bir bilginiz varsa, məlumatınız varsa bu barədə, çalışın ki, cümlələr mürəkkəb olsun. Sadə şablon cümlələr
çox bal sizə verməz təəssüf ki. Ümid edirəm ki, bu da sizin üçün faydalı olacaq. 9-cu təkrarçılığa yol verməyin. Yəni misal üçün cümlələri eyni şeydən başlamayın. Tom misal üçün get up early, Tom did something, Tom went somewhere. Misal üçün yəni eyni başlıqlı təkrarçılığa yol verməyin. Bəzən he istifadə edin, bəzən qızdısa she deyin və yaxud da cəmdədirsə z deyə bilərsiniz, fərqli cümlə qura bilərsiniz. Yəni eynisiliyə yol verməyin. Cümləni eyni şeylərdən başlamamağa çalışın ki, problem olmasın. Onda nələrə görə bal kəsilir? Bunu mütləq göz önündə tutmağa çalışın ki, məsələn, uzlaşmanı pozmamağa çalışın dediyim kimi. Əslində yuxarıda saydığımın əksini etsəniz, onsuz da balınız kəsilir. Bir də ümumi toxunmaq istədim buna. Uzlaşmanı çalışın, pozmayın, qrammatik səhvlər olmasın. Məsələn, tutaq ki, this bunlar deməkdir. This book desəniz, uzlaşma pozulmuş sayda qrammatik səhv olur bunlar. Yəni bunu etməməyə çalışın və sadə cümlələr bilin ki, sizə çox bal verməyə çalışın ki, bacarırsınızsa mürəkkəb cümlə qurmağa çalışın. İnanıram ki, faydalı oldu. Qısa sizin üçün qeydlər tutmuşdum. Yəqin ki, faydalı oldu. Bunlar hər biri çox önəmlidir. Yəni ona görə bunları mütləq nəzərə alın. Bir də sizin üçün bir şey deyəcəkdim. Bir saniyə. Bəzən izlədiniz, getdiniz videonu, unutdunuz. Çalışın ki, bunlar sizin gözünüzün önündə olsun. Lazım olsa, imkan varsa, qeyd kimi saxlayın ki, məsələn, bir dəftəriniz, vərəqiniz varsa, bu saydığım 10 maddəni mütləq bir yerdə qeyd edin. Ara bir baxın, göz gəzdirin. Çünki bəzən abituriyent unudur, videonu izlədi, getdi, yadından çıxır. Mütləq qeyddən edin ki, yadınızda qalsın. İndi gələk əsas məsələyə, məsələn, bu şəkildə bir hekayə quraq. İndi burada sizlə bərabər qurmağa çalışaq. Sizin də ayrıca hekayə qurmaqlığınız varsa, qurmaq istəyirsinizsə, şərh bölməsinə yaza bilərsiniz. Deməli, nə demişdik ki, videoda? Demişdik ki, sözləri ilk öncədən yazmağa çalışaq. Görək, bu da biz hansı sözləri istifadə edə bilirik. Baxırıq ki, şəkildə ilk öncə, şəkildə bir qız sandviç hazırlayır. Məsələn, qızın adı nə olsun? Aysel olsun. Sonra o rəfiqələri ilə oturub piknikdə yemək yeyir. Daha sonra isə onlarla voleybol oynayır sahədə. Hansı sözlər ağla gəlir ilk öncə, onlara baxaq. Məsələn, Aysel adını deyək, qıza Aysel adını verək. Yığmaq sözü packdir. P-A-C-K. Pack yazmaq olar. Fresh fruits, təzə meyvələr yığır və yaxud da sandviç yazmaq olar, snack yazmaq olar. Picnic, friend, meadow, çöl, sahə, çəmənlik deməkdir, onu yaza bilərsiniz. Onlar zövq alırlar, yəni əylənirlər, enjoy yazmaq olar, voleybol yazmaq olar, have fun yazmaq olar. Yəni bu şəkildə sözləri yazdınız, kitabçanıza qeyd kimi saxladınız. Düşünün ki, imtahandasınız. Yəni imtahanda da belə edin. Hansı sözlər istifadə edəcəksinizsə, onları qeyd kimi yazın. Çünki ən azından sizin üçün fikir formalaşacaq və görəcəksiniz ki, sizə hekayə qurmaq daha rahat olacaqdır. İnanıram ki, bunu edəcəksiniz və faydasını görəcəksiniz. İndi isə davam edib hekayəni qurmağa çalışaq. Məsələn, belə bir cümlə yazaq. Aysel packed fresh fruits and snacks for a picnic. Yəni mürəkkəb cümlə qurmağa çalışdıq. Misal üçün yazaq, dostları ilə görüşdü. She met her friends in a sunny meadow. Məsələn, burada dayanmaq da olar və yaxud da and yazaq. And they enjoyed delicious food together. After eating, they played volleyball, laughing and having fun. Sonda da yazmaq olar ki, it was a perfect day. Mükəmməl bir gün idi. Baxın, bu şəkildə bir şey qurmaq olar. İndi bilirəm ki, məsələn, videonu izləyirsinizsə, buraya qədər gəlmişsinizsə, yəni hamının bazası eyni deyil. Bu, elə bir məcburiyyətiniz də yoxdur. Birinin bazası yüksək olur, birinin bazası orta, birininki zəif. Amma sizə dediyim, ən azından siz bacardığınızı edin, müəyyən qədər bal almağa çalışın. Çünki imtahanda ən aşağı bal belə, yəni 1 bal, 2 bal almağın belə önəmi böyükdür. Bunu yaddan çıxarmayın. Və son olaraq, əziz abituriyentlər, hər birinizə uğurlar. Kanalın ictimai bölməsində çox faydalı testlər var. Sayı minlərlədir. Minləri keçib siz oturub işləsəniz belə onları bitirə bilməzsiniz. Öz telefonunuzla işləmişsinizsə, çünki cavablar orada görünür işlədinizsə, valideynin, dostunun, qardaşının telefonunu götürüb onları yenə təkrar işləyə bilərsən. Çünki minlərlə test var. Onları işləyib bir günə, 2 günə bitirməniz imkansızdır. Yəni mümkün deyil. O qədər çoxdur. Yəni ümid edirəm ki, faydalanırsınız. Mütləq yoldaşlarınızla bölüşün ki, zəhmət olmasa onlar da faydalanmış olsun.
Hər birinizə uğurlar olsun. İmtahan son deyil. Siz əldən gələni etməyə çalışın, yaxşı çalışın, sistemli, düzənli çalışın. Gerisi qismət, hər şey yaxşı olacaq. Müsbət düşünün, düşünməyin. Mənfi şeyləri özünüzdən ümumiyyətlə uzaq edin. Hər birinizə uğurlar olsun.